daxilində. Və buradan da belə nəticəyə gəlirik ki, əgər çoxlu duz yeyərsək, qanımızda natriumun miqdarı artır. Natrium isə özünə su çəkdiyinə görə qan damarlarında mayenin miqdarı artır. Bu da öz növbəsində ürəyin daha yüksək təzyiqlə işlənməsinə səbəb olur. Təbii ki, bu bir neçə dəfə belə bir şey etmək sizi qan təzyiqi xəstəsinə çevirməz. Ancaq siz uzun dönəmdə çoxlu miqdarda duz qəbul edərsəniz, təbii ki, böyrəklərində müəyyən kapasitesi var. Böyrəklər natriumu bəli, qandan uzaqlaşdırır müəyyən hormonların təsiri altında. Ancaq bu kapasite aşılarsa, böyrək də bütün natriumu bədəndən ata bilmir və bədəndə qalan natrium qan təzyiqinin yüksəlməsinə səbəb olur. Və dediyim kimi, uzun müddət yüksək miqdarda duz qəbulu bir yerdən sonra artıq bizim təzyiq xəstəsi olmamıza, yüksək qan təzyiqinə sahib olmamıza səbəb ola bilər. Yüksək qan təzyiqi isə öz növbəsində damarların fəaliyyətini pozur.